Dövlət Baytarlıq Xidmətinin rəisi Siyalı Rüstəmovanın rəhbərliyi etdiyi qurumun əməkdaşları Sabirabad rayonuna gəliblər. Təsərrüfatlarda olan mütəxəssislər nodulyar dermatit virus xəstəliyinə yoluxan iri buynuzlu heyvanlara baxış keçiriblər. Vaksinasiya və dezinfeksiya işlərini görüblər. Fermerlərə müvafiq tövsiyələr veriblər. Qeyd edək ki, 114 min baş iri buynuzlu heyvanın olduğu Sabirabad rayonunda nodulyar dermatit xəstəliyinə bir sıra kəndlərdə, xüsusilə də Axtaçı, Əskərbəyli və Muradbəylidə rast gəlinir. Yaşına gidin, ayrılacaq. Yaşına gidin, ayrılacaq.